Mədəniyyət tariximizdən daha bir ad, Canəli Əkbərov bu dünyadan köçdü. 2 il əvvəl insult keçirən xalq artisti bugün 2-ci fəxri xiyabanda dəfn olundu. Azərbaycan ictimaiyyətinə, Azərbaycan mədəniyyətinə böyük töhfələr vermiş Canəli Əkbərovun muğam sənətinin inkişafında öz dəsti xətti var. Musiqi təhsilini Bakıda, Azərbaycan Dövlət Musiqi Məktəbində alıb. Xan Şunski və Seyid Şunskidən muğam sənətinin sirlərini mənimsəyib. Mədəni mənəvi irsimizin zəngin xəzinəsi olan muğamın incəliklərini həmin dövrdə böyük həvəslə öyrənib. Xanəndə milli mədəniyyətimizin inkişafında uğurlarına görə Azərbaycanın əməkdar artisti, xalq artisti fəxri adlarına şöhrət, şərəf, birinci dərəcəli əmək ordenine layiq görülüb. O, prezident təqaüdçüsü idi. Səsi ilə öz sözünü deyən Canəli Əkbərov daim musiqi tariximizdə və xalqımızın qəlbində yaşayacaq. Allah rəhmət eləsin. Ədiqə Mustafayeva, Röya Qarabağlı, Xəbərlər.